Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiyanın xalq artisti Mikhail Kaplan 89 yaşında vəfat edib. Bu barədə Penza Regional Dram Teatrının rəsmi saytı məlumat yayıb. Bildirilib ki, aktyor ağır xəstəlikdən sonra iyulun 7-sində dünyasını dəyişib. O, son illərini İsraildə keçirib və orada müalicə alıb. Qeyd edək ki, Kaplan iş yoldaşlarında Novoseltsev, Meşedə Şastivtsev, Gustav Margarita'da Begemot Albalı Bağında tamaşasında canlandırdığı First obrazı ilə tanınıb.